Salam, axşamınız xeyir hörmətli tamaşaçılar, əziz futbol həvəskarları, İdman Azərbaycan telekanalı futbol üzrə Günibank Premier Liqasının 3-cü turundan növbəti bir qarşılaşmanı, maraqlı bir qarşılaşmanı sizlərə təqdim edir. Bakı komandası öz meydanında Tofiq Bəhramov adında Respublika stadionunda Qəbələ futbolçuları ilə, Qəbələnin eyni adlı komandası ilə qarşılaşır. Bu komandaların heç biri hələ ki xal qazana bilməyiblər. İlk turlarda məğlubiyyətlə üzləşiblər. Ona görə də bu görüşün hər iki komanda üçün böyük əhəmiyyəti var. Hələ ki komandaların heyətlərinə nəzər salaq dedik ki, qonaq komanda Qəbələ futbolçuları. Bakı komandasının heyəti hazırda ekranlarınıza gəlir. Hər iki komanda azarkeşləri də ekranlarınıza gəldi. Bakı və Qəbələdən gəlmiş azarkeşlər, bu yetdiyi hakimlər briqadası idarə edir. Qapıya doğru zərbə və Doroshevs yaxşı oynadı. Pavel Doroshev əhəmiyyəti böyükdür. Namiq Əliyev güc zərbəsini yerinə yetirəcək. Qapıya doğru zərbə və hesab açılır. Hesab açılır. Qəbələ futbolçuları hesabı açırlar. Deyan Barton 10 nömrəli futbolçu komandasında top qovmuş bu futbolçu baş zərbəsi ilə topu qapıya göndərdi və qarşılaşma erkən qolla başlayır. Bu isə o deməkdir ki, bugün doğrudan da çox maraqlı bir görüş izləyəcəyik. Ümumi Bakının oyununa nəzər saldıqda, heç Jaban da oyuna qədər də ürək açan deyil. Və qapıya doğru indi Braziliyalı futbolçu özü zərbə endirdi, təhlükəli alındı. Yəqin ki, Bakı komandasının necə də ehtiyatda qalıblar. Onların əvəzinə Əziz Quliyev, qeyd etdiyimiz kimi Səbuy Əhsənov kimi futbolçular yer alıblar. Əsasiyyətdə daha bir təhlükəli vəziyyət qeyd ola bilərdi. Namiq Əliyevin kücdən ötürmələri çox təhlükəli alınır Qəbələ komandasının ifasında və oyundan kənar vəziyyət. Abdülkadir Kamara çox güman ki, cərimə zərbəsini bu futbolçu yerinə yetirəcək. Bir qədər əvvəlki futbol sevərlər bilir hansı səbəbdən kənarda qaldı. Bu barədə əlavə nəsə deməyə ehtiyac yoxdur və üstəlik də çempionata komandanın pis başlaması məşqçi üçün əlavə problemlər yaradıb. Daha bir zərbə və top qapının üstündən keçdi Qəbələ komandasının və Rubin komandasından Neftçiyə cəlb olunub. Bakı komandasında erkən dəyişiklik olacaq. Bir qədər sonra Fabio Luis Ramim. Çox təhlükəli bir vəziyyət. Yenə də Bakının müdafiə xəttində buraxılan kobud səhv. Bu seçimini Winfred Schaefer məhz Cəmşid Məhərrəmov, Səbuy Əsənov və Əziz Quliyev üzərində aparmışdı və onlardan biri artıq qarşılaşmanın 28-ci dəqiqəsində meydandan çıxarılır. Top qapıdan keçmişdimi? Hakim bildirir ki, gol. Bəli, top qapı xəttini keçmişdi paytaxt futbolçuları. Hesabı bərabərləşdirirlər. Fabio Luis Ramim. Qırmızı vərəqə. Maraqlıdır, kimə göstərilir bu qırmızı vərəqə? Xalid Sissokonu. Bəli, Xalid Sissokonu rejissorlarımız bizə göstərdilər. Xalid Sissoko nəyə görə ona qırmızı vərəqə göstərildiyini tam dəqiq hələ ki demək mümkün deyil. Çox güman ki, Xalid Sissoko bir qədər burada lazım olmayan sözlər ifadələr işlədi. Bəlkə də elə rəqib futbolçuların hakimlərinin ünvanına və həmin vəziyyəti təkrarən sizlərə nümayiş etdiririk. Əlbəttə, yan xət hakimi də hər şeyi görürdü və onun da işarəsi məhz mərkəzə doğru oldu. Gəlin bir daha digər bir rakursdan bu epizodu izləyək. Fabio Luis Ramim və orada səhv etmirəmsə Lyubo Baranin idi. Yoxsa Milan Antic topu sinəsi ilə qapısına doğru göndərmək istədi. Qapçı isə lazımi vəziyyətdə deyildi. Nə qədər Doroshevs çalışdı keçməsi, bir qədər temperaturun düşməsi stadiona azarkeşlərin gəlməsinə də öz təsirini göstərib. Qapı qarşısına ötürmə və Şarliya topu meydandan çıxarır. Əslində şahid olduq, Şarliya özünü itirmədi. Rəhman Musayev bugün Tony Adams tərəfindən yaxşı oynadı. Namiq Əliyev Qəbələnin hücumunu davam etdirir. Namiq Əliyev Junior Osvaldo'nu keçə bilmir. Top Abdülkadir Kamara'dadır. Kamara'nın zərbəsi top qapının üstündən keçir. Qapıya doğru zərbə və top qapının üstündən keçdi. Jaba zərbəni vuracaq. Orada isə kimlərsə topa toxunma ihtimalı var. Qapıya doğru Jaba zərbə vurdu və olduq Doroshevs
ekranlara geldi. Təkrarı izləyirik. Jabanın qüvvətli zərbəsi və Doroşovs komandasını qoldan xilas edir. Luba Baranin topu meydandan çıxarır və o 11 metrlik gəlmə zərbəsi. 11 metrlik gəlmə zərbəsi çox bir qədər maraqlı bir qərar oldu. Jaba hazırda yerdə qalıb və hakim bu vəziyyətdə penalti qərarını verir. Münasibət bildirmək hələlik istəmirik və bu vəziyyətdə təkrarı izləyirik. Bu rakursdan Milan Antic'in qaydanı pozduğunu bildirdi. Jabanı arxadan itələmişdi bu futbolçu. Episodun təkrarı. Məhz yəqin ki, bunu nəzərə alaraq Latviyalı qapçı ekranlara gəlir. Digər istiqamətdə isə Jaba var. Və hakimin işarəsi gəlir. Jaba zərbə və qol. 23-cü dəqiqə. Bakı 2-1 hesabı ilə oyunda irəli çıxır. Jaba akrobatik tullanışla öz qolunu qeyd etdi. 3-cü qoludur çempionatda. Və daha sonra Braziliyalı oyunçunun gol sevinci ekranlarınıza gəlir. Topu qapı qarşısına göndərir. Skulic burada yaxşı oynadı. Qapıya doğru zərbə və top qapının yanından keçdi. Öz etirazını bildirirdi. Bəlkə də müəyyən futbolçularla mübahisəsi də oldu. Bir sarı vərəqəsini almışdı. Deon Bartonla müdafiəyə tam çəkilməyə məcbur olub. Çünki iki müdafiəçi qırmızı vərəqə alıb Qəbələ komandasında. Və beləliklə qarşılaşma başa çatır hörmətli tamaşaçılar. Bakı Qəbələ görüşündə bugün meydan sahibləri, paytaxt futbolçuları qələbə qazandı. Sağ olun, gələn futbollarda görüşənədək.